Rusya rəhbərliyi artıq bu Rusiya-Ukrayna savaşını ölüm-dirim savaşına, mövcudluq savaşına çevirir və ümumiyyətlə bu aqressivləşmədən istifadə edib bütün ətrafında, keçmiş sovet məkanında mövqelərini maksimum gücləndirməyə çalışır. Yəni bundan sonraki bir mərhələdə ciddi məğlubiyyətə məruz qalana qədər Rusiyanın hakim siyasəti ya heç nə ya hər şey üzərində qurulacaq. Maksimum bütün dövlət resursları səfərbər olunacaq ki, Ukraynada, Cənubi Qafqazda, Orta Asiya respublikalarda Rusiyanın nəzarətində qalsın. Və ona görə Rusiya nə istəyir Cənubi Qafqazda, nəyə nail olmaq istəyir? Rusiya istəyir ki, Ukraynada öz aləmində hələ belə ümidləri var ki, vəziyyəti öz xeyrinə dəyişənə qədər Cənubi Qafqazda Azərbaycanla Ermənistan arasında sülh sazişi olmasın. Qeyri-müəyyənlik qalsın və bu qeyri-müəyyənlik o vaxta qədər qalsın, ondan sonra öz şərtləri ilə Cənubi Qafqazda hansısa bir müvəqqəti status quo yaratsın, elə bir status quo ki, istənilən vaxt ona imkan versin ki, Azərbaycanla Ermənistan arasında yeni bir savaş yarada bilsin və bu təhlükə və təhdidlə həm Azərbaycanda, həm Ermənistanda öz ordularını qoruyub saxlaya bilsin. Baxın, Rusiyanın məqsədi çox aydındır. Bizim üçün heç bir illüziya olmalı deyil. Və Rusiya başa düşür ki, indi bu il, 2024-cü il onun bu siyasəti üçün ən təhlükəli il. Paşinyan da bunu başa düşür. Paşinyana dəstək verən qərb qurumları da başa düşür. Ona görə də Ermənistan prosesi sürətləndirib. Artıq avqust ayının 31-nə qədər vaxt verilib. Rusiyanın sərhəd qoşunlarına, onlar Zvartnors, deməli, İravan hərbi, demək, daha doğrusu aeroportundan çıxmalıdırlar. Ermənistan öz sərhəd qoşunlarının İravan aeroportuna nəzarəti tam ələ keçirməsini tələb edir və son vaxt olaraq da avqustun 31-ni təyin edib. Deməli, o vaxta qədər Rusiya hər şeyi eləyəcək ki, İravan aeroportu Rusiya silahlı qüvvələrinin əlindən çıxmasın. Çünki düzdür, hərbi baza hələ qalır, onun üçün müəyyən qədər vaxtı var. Amma bu İravan aeroportuna nəzarət çox böyük məna kəsb edir. Təkcə simvolik məna kəsb eləmir. Feylən də İravanın silahlanmasına, İravanın xarici əlaqələrinə, hamısına nəzarət eləmək üçün Rusiyaya əlavə imkanlar verir. Ona görə də deməli, Rusiya üçün geri sayım baş verir. Avqust ayının 31-nə qədər bu bölgədə sülhü pozacaq yeni bir situasiya yarada bilməsələr artıq ondan sonra çətin olacaq. Ona görə də baxın, bütün əllərindəki vasitələri işə qoşublar. Azərbaycanın içində də Rusiyaya bağlı olan 5-ci kolon müharibəni hələ də təşviq eləyir. Hələ də müəyyən əsaslar yaradmağa çalışır ki, Azərbaycanla Ermənistan arasında sülh yox, müharibə olsun. Amma daha çox da fokuslaşıb Rusiyanın xüsusi xidmət orqanları Ermənistana. Ermənistanda Rusiyaya bağlı olan bütün şəbəkələr səfərbər olunub. Və Paşinyan bunu bilir, Paşinyan kifayət qədər qətiyyətlə onlarla mübarizə aparır. Baxın, deməli, əvvəlcə Rusiya çalışdı ki, erməni ordusunun içindən özünə bağlı qüvvələrin vasitəsilə təxribat törətsin. Fevral ayının 13-də azərbaycanlı hərbçinin yaralanması erməni ordusunun içindəki Rusiya bağlarının işidir. Paşinyan dərhal çox böyük təmizləmə iş apardı orduda, çoxlu sayda rəhbər heyətdən zabitləri işdən aldı və Azərbaycanı da əmin elədi ki, bundan sonra belə şeylər olmayacaq. Sonra nə oldu? Azərbaycan tərəfindən tələb irəli sürüldü ki, delimitasiya, demarkasiya olana qədər hələ bizim Qazaxın 4 mübahisəsiz kəndi var ki, onları bəri başdan verməlisiniz. Biz hələ masaya oturana qədər Paşinyan ona da razılaşdı və daxildə müqaviməti qaldırdılar. Baxın, indi son mərhələdə, son bir neçə ayda Azərbaycandan bu tələb meydana çıxan kimi Ermənistanda bütün o Rusiyaya bağlı olan qüvvələrin hamısı müqavimət cəbhəsi adı altında birləşdilər ki, biz torpaq verməyəcəyik. Paşinyan və onun komandası nə deyir? Deyir ki, biz kim deyir ki, sənə torpaq ver? Bu, Azərbaycanın öz kəndləridir. Bir nəfər çıxsın, bizə sübut eləsin ki, bu kəndlər, Qazaxın kəndləri, heç bir mübahisəsi olmayan kəndlər, Azərbaycan yox, Ermənistan torpağı. Biz deyir, erməni torpağı vermirik ki biz Azərbaycanlılara. Niyə görə şantaj edirsiniz siz Ermənistan hökumətini? Biz Azərbaycanın öz kəndlərini özünə qaytarırıq.
Onsuz da sülh sazişi imzalananda bu 8 kəndin hamısı qaytarılacaq. O cümlədən onların da bizdə iddia elədiyi bəzi yerlər var, o da qaytarılmalıdır. Amma indi ki bir halda Azərbaycan hakimiyyəti dedi ki, indi qaytar, indi qaytarıram. Əsas olmasın hər hansı bir savaşa. Amma görün, Rusiya nə edir? 5-ci kolonu işə salıb, müqavimət cəhəsi yaradıblar. Haradaydı siz o Ermənistan ordusu Qarabağda əzilən, ey müqavimət cəhəsi yaradan o dırnaq arası qəhrəmanlar? Qaçıb gizlənməmişdiniz? İndi siz kimsiniz ki, müqavimət cəhəsi yaradıb Ermənistanı yeni bir müharibəyə təhrik eləyəsiniz və bütün regionda sülhü pozasınız? Deməli, Rusiyaya bağlı olan həmin o 5-ci kolondur. Ya o Qarabağdakı separatçıların rəhbəri. Sən imzalamısan, o separatçı qurumu ləğv eləmisən. İndi gedmisən, oturmusan Ermənistanda, Rusiyanın təlimatı ilə Figaro qəzetində müsahibə verir ki, yox biz mühacirətdəki Qarabağ hökumətiyik. Bizdən qabaq ona cavabı Paşinyan verdi. Dedi, Ermənistanda bir hökumət var, Ermənistan hökuməti. Heç bir mühacir hökumətdən burada söhbət gedə bilməz və bu Ermənistanın təhlükəsizliyi məsələsidir. Yəni, sən belə avantürist Rusiyadan gələn təlimatlarla, verdiyin açıqlamalarla bizim sülh istəyimizin qarşısını ala bilməzsən. O Şahramanyan da yerində otuzdurub. Amma sakitləşmirlər ki. Deməli, ordudakı 5-ci kolon oradan boy göstərir. Erməni kilsəsindəki Rusiyaya bağlı xətt oradan boy göstərir. Həmin o müxalifət adı altında Rusiyaya xidmət eləyən 5-ci kolon Köçəryan Sarkisyan dəstəsi parlamentdən boy göstərir. Bütün Rusiyaya bağlı olan partiyalar müqavimət cəhəsi yaradırlar. Könüllü birliklər polis idarəsinə hücum eləyirlər. Sən könüllü birliksən polis idarəsinə, sən nə işin var? Harada savaşmısan ki sən? İndi deməli bunlar qəhrəman olublar. Gedib sərhəddə mövqe tuturlar. Qazaxdakı Azərbaycanın kəndlərini biz verməyəcəyik. Sən belə verməyən edin o torpaqları Qarabağda vuruşardın. Qarabağa iddia eləyirdin. Qazaxın kəndlərinə sənin iddian olmuyor baxın. Onlar heç vaxt mübahisə doğurmuyor baxın. Sən mübahisələndirmisən həmin Xan kəndini. Buna da əsasın olmuyor. Amma mübahisələndirmisən. Durub gəlib Xan kəndində vuruşardın. Vuruşan idinsən. Vuruşan deyilsən axı. Ara qarışdıransan. Rusiyanın 5-ci kolonusan. Deməli onların hamısı indi Ermənistanda vəziyyəti dəyişmək istəyir. Bunu nəyə görə danışıram, əziz həmvətənlər? Ona görə ki, burada da iki daşın arasında Azərbaycanı yeni bir müharibəyə təhrik edən gördüyünüz adamlar bilin ki, Rusiyanın 5-ci kolonudur. Biz Ermənistandan işğal altında olan bütün torpaqlarımızı azad eləmişik. Sülh bizə lazımdır. Hamıdan artıq bizə lazımdır. Sülh olsun, kommunikasiyalar açılsın, nəhayət ölkənin problemlərini, real problemlərinin həlli ilə biz məşğul olaq. Amma yox, Rusiya oradan düyməni basır ki, vaxtımız az qalıb. Yoxsa bütövüşdə mən regiondan çıxmalı olacam. Əgər İravan aeroportundan çıxıramsa, Qarabağdan da çıxmalı olacam, Gümrüdən də çıxmalı olacam. O zaman bütün region qərbin nüfuz dairəsinə düşəcək və sonra nə olacaq? Var dövlətini aparacaqlar? Yox, əksinə. Pul gələcək bura. Sərmayə gələcək bura. Böyük kreditlər gələcək bura. Və bura demokratiya gələcək. Onun qarşısını almaqdır dava. Azərbaycan hakimiyyəti çox təəssüf ki, bu məsələdə Rusiya hakimiyyətinə müttəfiq kimi çıxış edir. İndi isə mən qısa şəkildə 5 fevralda Brüsseldə gözlənilən görüş barədə demək istəyirəm. Həmin görüşdə, deməli, Blinken gələcək, ABŞ dövlət katibi, Avropa Komissiyasının prezidenti Ursula von der Leyen Avropa İttifaqını təmsil edəcək və Ermənistanın baş naziri Paşinyanla üçlü görüş keçiriləcək. Nə məsələ həll olunacaq? Ermənistanla ticarət, əlaqələrin yaxşılaşdırılması, humanitar problemlərin həll olunması və ümumiyyətlə açıq deyək ki, Ermənistana hər tərəfli dəstək. Haradan götürülüb bunun əsası? Avropa Parlamentinin Ermənistana Avropa Birliyinə namizəd ölkə olsun çağırışı etməsindən sonra. Yəni, açıq-aşkar Avropa İttifaqı və ABŞ Ermənistana, Paşinyana deyirlər ki, kollektiv təhlükəsizlik müqaviləsindən çıx, bizə arxalana bilərsən, biz səni qoruyacaq. Rusiyadan gələn təhlükələrin qabağını bizim köməyimizlə dəf eləyə bilərsən. Amma Azərbaycanla barış, Türkiyə ilə barış, əziz həmvətənlər, bax, kilit detalların biri budur. Azərbaycan hakimiyyəti yalanından belə təqdim eləyir ki, Ermənistanı bizə qarşı silahlandırıb gücləndirirlər ki, yeni bir savaş yaransın. Yalan deyirlər. Yeni bir savaş ancaq Rusiyaya lazımdır və Rusiyanın regiondakı nökərlərinə lazımdır. Avropa İttifaqı və ABŞ-ın Ermənistandan istədiyi budur ki, nəinki Azərbaycanla, Türkiyə ilə də barışacaqsan. Heç bir ərazi iddian olmayacaq. Konstitusiyanda dəyişiklik eləyəcəksən. Gerbindən də götürəcəksən o ağrı dağı ilə bağlı məsələləri.
Bunu Avropa İttifaqı, o Avropa İttifaqı ki, Ermənistan rəhbərliyinə Qarabağ Azərbaycanın ərazisidir dedizdirdi. Həmin Avropa İttifaqı və ABŞ bu məqsədlə Ermənistanı iqtisadi cəhətdən müdafiə eləmək istəyir ki, Paşinyan qorxmasın, Rusiyadan qopsun, region Rusiyadan qopsun. Azərbaycan Xarici İşlər Nazirliyi də bununla bağlı bəyanat verib ki, biz çox narahatıq, Ermənistanı gücləndirirsiniz, bir tərəfli qaydada ayrıcı xəttlər yaradırsınız. ABŞ rəsmiləri də dedilər ki, bu sizə aid məsələ deyil. Biz Ermənistanı gücləndiririk Ermənistanın müstəqilliyi üçün. Azərbaycanla Ermənistan arasında sülhə isə biz sədaqətliyik. Heç bir ayrıcı xəttdən də söhbət getməz, əgər Azərbaycan hakimiyyəti özü belə bir ayrıcı xəttlər yaratmasa. Baxın, Avropa Parlamentinin Azərbaycanla bağlı mövqeyi də aydındır, ortadadır. Avropa Komissiyasının mövqeyi də aydındır, ortadadır. Azərbaycan demokratikləşmə yolunu seçərsə, Azərbaycan da eynən Ermənistanda gedən proseslərin bənzərini həyata keçirərsə, burada insanların insan hüquqlarına təminat yaradılarsa, siyasi məhbuslar azad edilərsə, ölkədə bazar iqtisadiyyatı prinsipləri bərqərar olarsa, Azərbaycan da Kopenhagen kriteriyalarına, yəni Avropa İttifaqına üzv olmaq üçün zəruri olan hüququn aliliyi, insan haqlarının təmin olunması, azad ədalətli seçkilər kriteriyalarına uyğun olarsa, Azərbaycan da eyni statusu Avropa İttifaqından alar. Zatən Avropa İttifaqı Azərbaycana 2 milyard avroluq yardım qərarını hələ 2021-ci ildə bizim o 2-ci Qarabağ savaşındakı böyük qələbədən sonra verib. Yəni, qələbəmizi gözləri götürmür söhbəti yalandır. Həmin o 2-ci Qarabağ savaşında biz torpaqlarımızın böyük əksəriyyətini azad eləyəndən sonra Avropa İttifaqı bizə 2 milyard avro yardım haqqında qərar çıxardı. Amma o qərar bu gündə icra olunmur. Çünki Azərbaycan hakimiyyəti qərblə soyuq savaş halındadır. Hər şeydə qərbi tam eləyir. Çox ciddi şəkildə anti-Avropa, anti-Amerika təbliğatı aparır. Bu yanlışdır. Və Cənubi Qafqazda ayrıcı xətləri Azərbaycan hakimiyyəti çəkir. Baxın, qonşuluğumuzdakı hər iki ölkə, həm Gürcüstan, həm Ermənistan Avropaya inteqrasiya xəttini seçiblər. Ölkələrini inkişaf elətdirirlər, hökumətlər dəyişir, seçkilər keçirilir, insan haqlarına əməl olunur, iqtisadiyyat inkişaf eləyir, vizasız gediş-gəliş yaranır, günün birində Avropa Birliyi də olacaqlar, Şengen də olacaqlar. Azərbaycan hakimiyyəti bizi bütün bu imkanlardan məhrum eləyir. Nəyə görə məhrum eləyir? Ona görə məhrum eləyir ki, Azərbaycan xalqının üzərində şəriksiz və mütləq hakimiyyətləri var. Azərbaycanın bütün milli sərvətlərinin üzərində şərifsiz və mütləq hakimiyyətləri var, monopoliyaları var və onu xalqla paylaşmaq istəmirlər. Kiminləsə, hansı xarici qüvvə ilə paylaşmaq lazım deyil. Onların buna ehtiyacı yoxdur. Onlar bizə yardım eləyəcəklər əgər biz inteqrasiya yolunu seçsək. Amma xalqla paylaşmaq istəmirlər. Bu xalqla hesablaşmaq istəmirlər. O 289 nəfər siyasi məhbus ki var, Azərbaycan həbsxanalarında çürdülür, onlara azadlıq vermək istəmirlər. Azərbaycan xalqının seçib-seçilmək hüququnu olmamağını istəmirlər. Azərbaycanda sərbəst toplaşma azadlığı olmasın, azad media olmasın, korrupsiya araşdırılmasın, insanlar azad şəkildə iradələrini ifadə etməsinlər məqsədi ilə Azərbaycanı bütün dünyadan təcrid edirlər.